Məlumat verildiyi kimi ötən gün akşam saatlerinde sosial şəbəkə ve saytlarda Xəzər dənizində yangının əks olunduğu videolar yayılıb ve bununla bağlı Fövqəladalar Nazirliyi tərəfindən dərhal müvafiq araştırma işlerine başlanılıb. Nazirliyin mətbuat xidmətindən verilən məlumata göre ilkin araştırma zamanı dənizdə neft, qaz hasilatı, digər sənaye ve nəqliyyat infrastrukturlarına aid obyektlərdə hər hansı fövqəladə hadisənin baş vermədiyi müəyyən olunub. Bugün səhər erkən saatlardan Nazirliyin aviasiya dəstəsinin helikopteri cəlb olunmaqla Xəzər dənizində kəşfiyyat uçuşlarına başlanılıb. Uçuş zamanı dənizin Salyan rayonu istiqamətində sahildən təqribən 30 kilometr məsafədə Daşlı adasında ilkin müşahidələrə əsasən palçıq vulkanın püskürməsi faktı aşkar olunub. Hazırda vulkanın kraterinə nisbətən kiçik alov müşahidə olunur. Vulkanın dənizdəki neft, qaz infrastrukturu və digər obyektlər habelə insan həyatı üçün təhlükəsi yoxdur.